15 yaşlı yeniyetmənin mədəsindən əkiz qardaşı çıxarılıb. Malaziyalı gənc dözülməz ağrılardan sonra həkimə müraciət edib. Müayinə zamanı həkimlər qarnın ortasında döyünən ürəyə bənzər qəribə bir şeyin hərəkət etdiyini görüb. Daha əvvəl mütəxəssislər tibb sahəsində belə hal ilə qarşılaşmadıqlarını deyib. Əməliyyat zamanı müəyyən olub ki, gəncin qarnının ortasında döyünən ürəyə bənzər şey əslində onun əkiz qardaşının inkişaf etməmiş embrionu olub. Bu vəziyyət tibb aləmində fetus in fetu kimi tanınır və çox nadir rastlanan haldır. Əməliyyat uğurla başa çatıb.